Şəhidlik zirvəsin fəth edən Ruslan. Əvvəlki Qarabağ müharibəsində böyük şücayətlər göstərmiş şəhid Ruslan Kamiloğlu Mövlayevin əziz xatirəsini ithaf edirəm. Döyüşçü dostları danışırlar ki, Ruslan döyüşə girəndə sanki zirehli maşına çevrilirdi. Gözünə heç nə görünmürdü. Geri çəkilmək fikrindən belə keçmirdi. Neçə dəfə tək başına gedib erməni postlarını erməni döyüşçüləri ilə birlikdə məhv edib. Dəfələrlə silahdaşlarını ölümün cəngindən alıb. Elə sonuncu döyüşdə də şəhid olmuş və yaralanmış döyüşçülərimizi döyüş meydanından çıxarmış, daha bir erməni postunu məhv etmişdi. Özü isə snayper gülləsinə tuş gələrək əbədiyyətə qovuşmuşdu. O zaman ağır döyüşlər getdiyi bir vaxtda Ruslanın nəşini həlak olduğu yerdən çıxarmaq mümkün olmamış və o vətən torpağına qarışaraq vətənləşmiş Qarabağda qalmışdı. Allah rəhmət eləsin. Valideynlərinə və yaxınlarına səbr versin. Vətənin bu çətin müşkül anında bir cürə cəsarət coşdu qanında. Dedin sənə qurban vətən, canım da, düşmənə bir an da vermədin aman, şəhidlik zirvəsin fəth edən Ruslan. Düşmənin başına alov elədin, döyüşçü dostları xilas elədin, vətənə qələbə, zəfər dilədin, kəsmədi yolunu nə çən, nə duman, şəhidlik zirvəsin fəth edən Ruslan. Bu necə gərdişdi, bu necə işdi, həyat qəfil belə döndü, dəyişdi. Atanın qəlbinə yanar od düşdü, xəbərin gəlincə sarsıldı anan, şəhidlik zirvəsin fəth edən Ruslan. Qardaşın, bacının tutuldu dili, göz yaşı qərq etdi obanı, eli, sənə necə qıydı əcəlin əli, dünya qəmə batdı, dayandı zaman, şəhidlik zirvəsin fəth edən Ruslan. Nərən haray saldı dərəyə, dağa, dedin girə bilməz yad Qarabağa, son anda qarışıb doğma torpağa, verdin ana yurda sən canından can, şəhidlik zirvəsin fəth edən Ruslan.